Abid bəy və Kim TV təsadüfən seçilmiş. Mən istəyirəm bunu hamı eşitsin. Və bunu diqqətlə hər kəs eşitsin. Və Qurban bəy, sizdən Ərkiyana xahiş edirəm. Çıxışın bu hissəsinin imkanınız olsa, ayrıca bir Qoşqar bəydən xahiş edin, bir video şəklində yazın. Növbəti cəmiyyətə dövrəyə buraxılan məlumat o olacaq ki, Abid Qafarov İran agentidir. Yadınızda saxlayın. Ərəstin Oruclu olaraq, mən bu cinayətkar çətənin dabbaqda gönünə bələdəm. Onların düşüncəsinin hardan haraya qədər işlədiyini beş barmağım kimi bilirəm. Azərbaycanda ən böyük İran agenturası hakimiyyətdə olubdur və olmaqdadır və var bugün. Azərbaycanda mən azı 5 yüksək vəzifəli məmur sadalayaram ki, İranın İnqilab Keşikçiləri Korpusu, hansı ki dünyada terrorçu təşkilat elan olunub, həmin o korpusun maliyyəçiləri onun biznes əlaqələri ilə müştərək biznesə malikdirlər. Və həmin adamlar Azərbaycanda iqtisadi fəaliyyət ilə məşğul. Bu bir. Yaxşı, deyək ki, Abid Qafarov İran agentidir. Ramin bəy də, nə bilim, Ara agentidir. Qurban Məmmədli Rusiya agentidir. Ərəstin Orucu Nikaragua agentidir. Əli Mustafayev, Əli bəyi salamlayıram. Əli Mustafayev əslən Qərbi Azərbaycandan da səhv eləmirəmsə. Mozambikin agenti, Mozambikin. Yox, yox, erməni agentidir. Erməni agentidir. Gəlin, aktual məsələləri seçək. Hamısı deyək ki, düzdür. Söhbət axı bundan getmir. Söhbət ondan gedir ki, Tərtərdə Azərbaycan xalqına qarşı qətliyyat törədilib. Tərtərdə əsrin cinayəti törədilib. Tərtərdə biabırçı, rüsvayçı, rəzil bir əməl törədilib. Azərbaycan xalqının tarixinə yazılacaq biabırçı bir cinayət törədilib. Söhbət bunun açılmasından gedir. Azərbaycan hakimiyyətinin içində olduğu qədər xarici agent heç bir qurumda yoxdur Azərbaycanda. Mən bunu tam məsuliyyətlə deyirəm. Bir 60% Rusiya agentidir, 20% İsrail agentidir, 10% İran agentidir, ağla sığmaz ölkələrin agentləridir. İndi bunlar olan yerdə bu təbii şeydir. Təbii. Və bunlar, bax bu başdan deyirəm və ona görə sizdən xahiş elədim ki, bu hissəni mümkünsə ayrıca yayasınız. Çox sağ olun ki, qəbul edirsiniz bunu. Növbəti addım bu olacaqdır. Baxarsınız. Amma artıq gec. Bugünkü məhkəmə deyilən həmin o biabırçı məsqərə bir daha göstərdi ki, artıq Azərbaycanda sıradan insanlar da, qazilər də, siyasi partiya nümayəndələri də, rəhbərləri də bir mənalı şəkildə bir həqiqəti qəbul elədilər. Tərtər qətliamının ifşa olunması uğrunda mübarizə, Tərtərə ədalət uğrunda mübarizə, ümummilli mübarizədir. Və mən bu dəstəyi alqışlayıram. Mən bu dəstəyə görə təşəkkür edirəm. Baxmayaraq ki, cəmi bir ay əvvəl mən bunun əleyhinə olmuşam. Çünki məqsəd bu məsələni siyasiləşdirməmək olur. Əgər biz hüquqi yolla millət olaraq başımıza gətirilmiş faciədən xilas ola bilmiriksə, bunun siyasi yolu qalır, başqa yolu yoxdur. Üçüncü bir yol varsa, desinlər, biz o yolu seçək. Amma bunun məsuliyyəti bizim üzərimizə düşmür. Bizim vicdanımız da təmizdir, biz hüquqi baxımdan da təmizik, biz siyasi baxımdan da təmizik. Bunun məsuliyyəti tam olaraq düşür Azərbaycan hakimiyyətinin üzərinə. Çünki o iradə ortaya qoydu ki, mən bu işi açmayacağım, mən bu işi siyasiləşdirəcəyəm və kişi kimi dediklərində elədilər. Ona görə bir daha deyirəm, mən Azərbaycan hakimiyyətini təbrik edirəm, sizi pir qələbəsi münasibəti ilə təbrik edirəm. İndi keçək növbəti mərhələyə. Bu mərhələni siz təklif elədiniz, biz təklif eləməmişdik. Əksinə biz çalışırdıq maksimal dərəcədə ki, bu olmasın. Abid bəyə qarşı bu məhkəmə prosesində bunlar
bir neçə məsələni hədəfləyirlər Qurban bəy. Deməli, birincisi, cəmiyyətdə və xüsusilə tərtər qətliamını və digər cinayətləri araşdıran, ifşa edən şəxsləri hədəf almaq, qorxutmaq. Nail ola bildilərmi buna? Nail ola bilmədilər. Gəlin, adi bir şeyi məntiqlə belə düşünək də. Bu qazi deyilən və şər maşını, şər aləti rolunu oynayan şəxslərin sosial mediyadakı roluna baxın. Üzrün, roluna yox, onların görüntüləri. Məsələn, həmin Ceyhun Ağayev Azərbaycan Milli Məclisi Məclisinin birinci vice spikeri Adil Əliyevlə fotolar paylaşılır və müxtəlif dövrlərdə çəkilmiş fotolar. Adil Əliyev Azərbaycan Prezidentinin hərbi və təhlükəsizlik məsələləri üzrə köməkçisi General Polkovnik Məhərrəm Əliyevin qardaşıdır. Məhərrəm Əliyev tərtər cinayətinin açılmasında yəni maraqlı olmalı, vəzifə borcuna görə, səlahiyyətinə görə, dövlət qarşısında, xalq qarşısında borcuna görə bəlkə də 3 ilk şəxsdən biridir. Bu günəcən Məhərrəm Əliyev bu məsələ barədə bir kəlmə danışmayıb. Onun qardaşının dəstəklədiyi qazilər deyilənlər isə gedir bu cinayəti araşdıranları şərlə, böhtanla məhkəməyə verirlər. Söhbət prezidentin köməkçisindən gedir. Prokurorların nə danışdığını demirəm. İstər baş prokurorun, istər hərbi prokurorun. Hamısı məlumdur. Amma bütün bu prosesləri durdurmağın yeganə yolu və onu durdura biləcək yeganə şəxs İlham Əliyev idi, bunu eləmədi. Eləmədi, eləmək fikrində də deyil. Ən azı bu 5 ildə Qurban bəy, bu insan bir dəfə tərtərdə baş vermiş hadisəyə, heç olmasa yerin adını da çəkmədən və yaxud hadisənin adını çəkmədən nəsə bir münasibət bildirməli idi. Bir dəfə də bildirməli. Əksinə biz 5 ildə nə gördük? Bütün bu cinayətkarların mükafatlandırılmasını, bütün bu cinayətkarların vəzifədə, rütbədə böyüdülməsini və hələ 18-ci ildə bu cinayətə görə güya həbs olunmuş adamların təkrar həbsini. Bu sabotajdır. Buna dövlət səviyyəsində sabotaj deyirlər. Və əslində bu gözlənilən idi. Və bu gözlənilənin cavabı, niyə bu gözlənilən idi? Cavabı tərtərdə qətliamı kim törədib sualında? Tərtərdə qətliamı Azərbaycan hakimiyyəti törədib. Çünki bu cinayəti törədənlərin arasında dövlətə aidiyyəti olmayan, birbaşa aidiyyəti olmayan, yəni rəsmi vəzifə tutmayan, yalnız o sosial mediada şayə yayan, təbliğat aparan gədə-güdələrdir. Mən üzr istəyirəm, başqa söz yoxdur burada. Məhz elədir. Qalan bütün şəxslər, Ali Məhkəmənin sədrindən tutmuş, Prezident Administrasiyasının rəhbərindən tutmuş, Prezident Administrasiyasının rəsmilərindən tutmuş, hər kəs Müdafiə Naziri, nə bilim, baş prokuror, kim, hamısı bu cinayətkar əməldə iştirak edib, bizdə fəal iştirak ediblər. Və təbii ki, bu hakimiyyət deməkdir. Bunlar küçədən keçmirdilər ki. Küçədən keçən adam belə bir cinayət törədə bilərdimi? Hakimiyyətin iştirakı olmadan dünyanın ən güclü kəşfiyyatı gəlib hansısa bir dövlətin daxilində onun ordusuna qarşı belə cinayət törədə bilərdimi? Əlbəttə yox. Bugün tərtər qətliamının İctimai araşdırmasında sınma nöqtəsi oldu. Bugün tarixi gün. Məsələ siyasilaşdı. Və bundan sonra biz bütün bu prosesə qoşulan hər kəsi yalnız alqışlamalıyıq. Kim hansı məqsədlə qoşulur, hansı niyyətlə qoşulur? Dəxli yoxdur. Əsas odur qoşulur və ictimai dəstək verir prosesə. Biz bunu istəmirdik, amma Azərbaycan hakimiyyəti istədi, biz yeni hakimiyyətimizə qarşı getməyəcək ki. Biz getdik, gördük ki, cinayəti açmadılar, öfəsdir elədilər. Və bir daha deyirəm ki,
İndi Abid Qafarovun məhkəməsi, bundan əvvəl İlham Aslanoğlunun məhkəməsi. Baxın necə israrlıdırlar, necə iddialı şəkildə israrla deyirlər ki, yox, hökmən bu adamlar həbsxanaya getməlidir. İlham Aslanoğlu bir dəfə mühakim olundu, buraxıldı. Növbəti dəfə onu israrla həbs elətdirdilər. Abid Qafarovun məhkəməsi, deməli, Xəzər rayonunda keçmədi, ötürdülər başqa məhkəməyə, başqa hakimə, dırnaq arasında, xahiş edirəm, mən məhkəmə, hakim ifadələrimi ancaq dırnaq arasında qəbul edir. Hər dəfə bu ifadəni işlədib sizi yormaq istəmirəm. İsrarlıdırlar ki, o mütləq tutulmalıdır. Varın gördüyü iş budur. Tamam, siz o işi görün, biz də öz işimizi görəcəyik. Amma bugün biz daha böyük dairəyik. Məsələn, bugün Səbuhi bəy reportaj apardı. Həmin o reportajı siz də paylaşdı, səhv eləmirəmsə, Qurban bəy. Mən təşəkkür edirəm, çox güzel reportajdır. Çox əhəmiyyətli, yüksək səviyyədə. Siz bu ölkədə Tərtər qətliamının araşdırılmasına maraq göstərməyən hər kəsi cəlb elədiniz bu işə. Dairəni, cəbhə xəttini, bilmirəm necə deyim, döyüş meydanını o qədər genişləndirdiniz ki, və genişləndirməkdə davam edirsiniz ki, artıq bundan o tərəfini eləmək bunu heç adamın ən qat düşməni deyə bilməzdir. Amma hər kəsin ilə ən böyük düşməni elə özüdür işin ödədir. İndi iki amil qarşı-qarşıya durur. Gücün həqiqəti mi, yoxsa həqiqətin mi gücü? Biz həqiqətin gücünü göstərməkdə iddialıyıq. Biz həqiqətin gücünü göstərəcəyik. Gücün isə həqiqəti olmur. Güc elə gücdür. O həmişə məğlub olur. Əgər o həqiqətin tərəfində deyilsə, o həmişə məğlub olur. Mən bunu demək istəyirdim və bir daha bildirirəm ki, bütün bu saxta ittihamlarla, qara yaxmalarla, böhtanlarla, ləkələmələrlə heç kimə qalib gələ bilməyəcəksiniz. Qalib gələ bilməyəcəklər, bu mümkün deyil. Kimisə İran agenti olmaqda ittiham eləyəcəklər. Açıq danışacağıq kimlər İran agentidir, hakimiyyət nümayəndələrindən. Amerika Birləşmiş Ştatlarının Federal Ehtiyat Bankından, Maliyyə Nazirliyindən və ABŞ-ın Azərbaycandakı hansı bankların İran kəşfiyyatından əməkdaşlığı haqqında, İnqilab Keşikçiləri Korpusundan əməkdaşlığı haqqında məktublar gəlib bunları açacağıq. Hansı dövlət rəsmiləri bu işə cəlb olunur? Onların hakimiyyətin yuxarı təbəqələrindəki biznes şərikləri hansı ailələrdir? Bunu eləyəcəksiniz, onun da cavabını verəcəyik. Başqa şey eləyəcəksiniz, onun da cavabını verəcəyik. Açıb göstərəcəyik ki, siz Azərbaycanda hansı casus yuvası yaratmışsınız? Azərbaycan dövlətini, mən hələ bu barədə 17-ci ildə yazmışam, xarici kəşfiyyatların döyüş meydanına çevirmişsiniz. Bu məsələdə danışa biləcək ən axırıncı şəxslər hakimiyyət rəsmiləridir. Sizin ölkənin milli təhlükəsinin naziri olmuş, daha doğrusu sizin hakimiyyətin şəxs Eldar Mahmudov iki ölkənin kəşfiyyatının agenti olubdur. Və 11 il Azərbaycanda karvansaray yaradıbdır ki, bütün kəşfiyyatlar gəlib nəinki ölkənin daxilində, hətta həmin o nazirliyin daxilində özünə şəbəkələr qursunlar. Bu iş haqqında danışa biləcək ən axırıncı şəxslər sizsiniz. Mənim isə bu harifdə danışmağa mənəvi haqqım var. Çünki siz oğru, quldu, mən bu ifadəyə görə çox çox üzr istəyirəm. Bazar alverçisi Eldar Mahmudovu gətirib nazir postuna qoyduğunuz bir gündən mən onunla və sizlə müharibə aparmışam. Mən demişəm ki, bu quldur dəstəsidir. Demişəm ki, bunlar xəyanətkardırlar. Demişəm ki, bunlar casusdurlar. Ona görə mən bu başdan bu planlar quran hakimiyyət rəsmilərinə təklif edirəm. Casus mövzusunu açmayın ki, sonra peşman olmayacaq. Bu mövzu açılsa, bunun arxasından qaça bilməyəcəksiniz.
Ona görə ki, ən az ona görə ki, sərsər qətliamını törədənlər casuslardır. Rusiya hərbi kəşfiyyatının casuslarıdır. Onların hamısı sizin hakimiyyətin nümayəndələridir və 80%-i, 90%-i də bu günə dək vəzifələrdədir. Mənim vermək istədiyim mesaj bu idi. Mən bir daha Abid bəyin bugünkü məhkəməsində ictimai dəstək verən hər kəsə siyasi mövqeyindən, yanaşmasından, dindar və yaxud dünyəvi olmasından asıl olmayaraq, hətta hakimiyyətin sifarişi ilə ora gəlmiş adamlar olub, gördüm. Siz də görmüşsünüz əminəm Burhan bəy, bizim axı təcrübəmiz var da. Hətta onlara da təşəkkür edirəm. O, Almanya'da məşhur bir keşiş olubdu, Şərq Almanya'da. Deməli, bu keşiş həmişə dini ayinləri icra edəndən sonra siyasi mövzularda danışırmış. Və siyasi mövzulara keçəndən əvvəl deyirmiş ki, mən bura gələn, maraq üçün gələn və xidməti borcu olaraq gələn hər kəsi salamlayıram. Ona görə mən bugün həmin o məhkəmə qarşısında orada xidmət çox idi. Bəli, ürəyinin istəyi ilə, şuurunun, ruhunun istəyi ilə, cəmiyyətin istəyi ilə gələnləri də xidməti vəzifəsini yerinə yetirmək üçün gələnlərin də hamısını salamlayıram, hamısına təşəkkür edirəm. Sağ olun. Təşəkkürlər, sağ olsun, rəsmə minnətdarım. Hər səmətənlər, dəyəri dostlar, mən Ərəstün bəyim bu gözəl analizinə və verdiyi qiymətə görə təşəkkürümü bildirirəm. Çox obyektiv və hər tərəfli. Bir şey də deyim ki, Ərəstün bəyə heç narahat olmağa dəyməz. Bunlar bundan sonra Abid Qafurova və bu tərtər işini araşdıranlara siz də başda olmağına heç kisə qara yaxa bilməyəcəklər. Çünki əgər mən hər hansı agent olmuşamsa bunu niyə tərtərə qədər devirdiniz? Elə indi yazıda düşdü. Agenti vaxtında ifşa edib, mütləq zərəsləşdirmək və vətən xaini kimi tutmaq lazımdır. Onlar, bilirsiniz, Abid Qafurova heç birləşə yapışası deyil bundan sonra. Bunu əgər bir il, iki il bundan qabaq desəydilər, bəlkə də siz də mən də inanardım ki, agent tutublar da bunu. Amma da xalqın gözü qabağında Abid Qafurovanın apardığı bir iş var. Qurban bəy. İşdən sonra kiminsə o ittihamı irəli sürməsi bəlli damlı, boş şey damlısı. Qurban bəy, mən Azərbaycanda bayaq dedim ki, neçə ölkələrin, təkcə hakimiyyətin daxilində nə qədər agentura şəbəkəsi var, hətta faiz nisbətində. Mən Azərbaycanda İran agenturasının olmasını inkar edəcək qədər sadəlöf adam deyilim. Təbii. Amma mən bugünəcən görməmişəm ki, mənim tanıdığım, bildiyim, 99 tam %99% əmin olduğum bir İran agenti tərtər mövzusuna toxunsun. Bəs qalan. Ağzı sual deyil, laç bu deyarımla. Laç onu tanıyıram, eyvə? Bəli, bəli, bəli. Ona görə ki, İran agenturası üçün, İran pərəst deyə bilmirəm, düzgün deyil, agentura deyək də adından. Çünki pərəst başqa bir şeydir, kimin İrana simpatiyası olur. Təəssübkeş deyərlər, bir uşaq deyək, təəssübkeş. Yox, təəssübkeş ayrı şeydir. İnsan təəssübkeş ola bilər də. Tutalım ki, Azərbaycanda Amerika və yaxud İsrail təəssübkeşləri hökmən deyil ki, agent olsun. Nüfuz agenti. Nüfuz agenti ola bilər, bəli. Amma yəni, o agentlər, onlar eyni zamanda Rusiyaya böyük sevgi və sayğı bəsləyirlər. O səbəbdən də tərtər mövzusuna bir dəfə də olsun toxunmuyorlar. Heç məcbur eləmişik toxunmuyorlar. Ona görə özünüzü yormayın. Bunun heç bir yaxşı nəticəsi olmayacaq. Mən bir daha təşəkkür edirəm. Qələndər bəyi salamlayıram. Əli bəyi bir daha salamlayıram. Bütün izləyicilərimizi salamlayıram. Və bir daha deyirəm ki, biz bugün həqiqətən yeni bir mərhələyə qədəm qoyduq Azərbaycan hakimiyyətinin sayəsində. Buna görə də təşəkkür edirəm. Var ol, minnətdarım. Sağ olun. Sağ olun.